Göygöl rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları rayon ərazisində avto xuliqanlıq edən sürücünü saxlayıb. İctimai asayişi nümayişkərəna şəkildə pozan və bununla da vətəndaşların haqlı narazılığına səbəb olan şəxs bütün mullar azmış kimi etiyi xoşa gəlməz əməlləri sosial şəbəkədə yaymaqdan belə çəkinməyib. Görüntülər Göygöl rayonunda qeydə alınıb. VAZ 2107 ilə avto xuliqanlıq etdiyi üçün saxla işarəsi verilən bu sürücü yol polisinə də tabe olmayaraq öz əməllini davam etdirib. Araşdırma həmin şəxsin Göygöl sakini 8 yaşlı Səfər Mürsəlov olduğunu üzə çıxarıb. Həmin şəxs idarə ehtiyabı avtomobillə birgə saxlanılaraq Göygöl rayon polis şöbəsinə gətirilib. Sürücüyə avto xuliqanlığı etdiyi üçün saxla işarəsi verilib, lakin sürücü saxla işarəsinə məhəl qoymayaraq hadisə yerindən yayınmışdı. Sonra mobil telefon vasitəsilə ehtiyablı xuliqanlıq hərəkətlərini sosial şəbəkədə paylaşıb. Sonradan sürücü müəyyən edilərək Dövlət Yol Polisi bölməsinə gətirilib. Aparılan araşdırmalar zamanı o da müəyyən edilib ki, Səfər Mürsəlovun sükan arxasına əyləşib avtomobil idarə etməsi üçün sürücülük hüququ belə yoxdu rəئيسinin sükan sahibi ilə apardığı profilaktiki söhbətlərdən sonra Səfər Mürsəlov əməllə görə peşman olduğunu və bir daha eyni əməli təkrarlamayacağını bildirib. Səfər Mürsəlovun barəsində inzibati protokol tərtib olunaraq baxılması üçün məhkəməyə göndərilib. Avto xulqanlıq hərəkətləri etdiyi üçün Dövlət Yol Polisi bölməsinin əməkdaşları tərəfindən saxla işarəsi verilmiş, lakin sürücü saxla işarəsinə məhəl qoymayaraq öz çirkin əməllərini davam etdirərək hadisə yerindən yayımlıb. Sürücü hadisə yerindən yaylandan sonra etdiyi avto xısqanlıq hərəkətlərini mobil telefonla çəkdi, çəkmiş və sosial şəbəkələrdə paylaşmışdır. Sonradan həmin sürücü tərəfimizdən müayinə edilərək Göyçay rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinə gətirilərək orada ona inzibati xəbarlar məcərləsinə 511 1-ci maddəsi ilə inzibati protokol tərtib edilmişdir. Sənədlərim olmadığıma görə ən ki avto xısqanlığı edədim. O da can ki, yəni ki heç kim istəmirəm ki, yəni ki o hərəkət eləsin. Əncə yəni elədim səhvdir, səhvimi də başa düşmürəm yəni ki səhvümə görə də peşmanam.